Hər vaxtınız xeyir kanal izləyicilərimiz. Hal-hazırda Masazır qəsəbəsində 569 nömrəli marşrutun yolunda Akim Abbasov küçəsində Şok marketin arxa istiqamətində sənədli çıxarış olan belə bir özü üçün tikilmiş 4 otaqlı orta təmirli həyət evi göstərəcəm sizə. Həyət evi 3 sotda inşa olunub. Bu hissəsi ağaçlıqdır. Evin üz görünüşüdür. Ev çox keyfiyyətlə tikilib. Sizin də təmir haqqında olan görünüşləri bir qədər sonra hamısını tam şəkildə özünüz görəcəksiniz. Qiyməti də münasibdir. Qiymətlə bağlı məlumat da video göndərilən məlumat yerində olacaq. Evin dörd bir tərəfinə də hərəkət eləmək mümkündür. Yəni belə bir geniş həyəti var. Marşrut da demək olar evin düz yaxınlığından keçir. Bu belə bir hazır kombisi olan, işlək vəziyyətdə olan bir 4 otaqlı, 5 otaqlı evdir. İçində olan tam şəraiti göstərəcəm. Görürsünüz ki, yerdən də kürsülüdür. Yeri də hündürdür. Bu belə bir həyətidir. Və keçirim evin içində olan şəraiti göstərim. Daxil olmuşuq evin içində. Telefonla kimi, internetin kimi hər şey var. Evin bu hissəsində hamam otağıdır. Hamam otağı çox gözəl təmirlidir. Evin içi amma orta təmirdir. Demək olar ki, təmirə ehtiyacı var. Otaqları böyükdür. Və burada qonaq otağımız var. Genişdir qonaq otağı. Qonaq otağında kombi çəkilib, xəttlər var. Döşəmə taxta puldur. Divarın kağızı qalıb, döşəməyə lakı qalıb. Bax, qonaq otağı bu səviyyədə tam hazırdır demək olar. Ki, böyük pəncərə ilədir. Qiyməti də münasibdir. Baxmaq istəyən müştərilə qabaqçadan zəng edib, əlaqə saxlayıb. Vaxt təyin eləmək lazımdır ki, evə baxmaq üçün. Yəni, ev sahibi də hər dəfə evdə olmur. Bir gördüyünüz kimi, təmir göz qabanı, divar ağardılmalıdır. Cərəyən xətti, kombi xətti hamısı çəkilib hazırdır. Burada da təmirli belə bir mətbəxi var. Bu mətbəx mebeli qalır, kombi qalır. Çıxardaq paltaryan və soyducu. Döşəmə də tam istif oldu. Və bu hissədə də sizə birinci yataq otağını göstərim. Otaqları genişdir. Tam geniş qonaq otaqlardır. Hərəsində açıq pəncərəsi var. Və burada da sizə digər yataq otağını göstərəcəm. Zürü sayın 4 öküntü var, uşaqlı evdir. Və belə bir geniş yataq otağıdır. Geniş yataq otağıdır və burada da əlavə belə bir balaca bir otaqdır. Ümumi hesabına orada qonaq otağıdır. Burada bir yataq otağı və 2 yataq otağı var. 3 buradan. 4-cü yataq otağını da göstərəcəm və əlavə köməkçi bir dənə otağı var. Və bu da evin sonuncu yataq otağıdır. Divarlar ağardılıb. Orta təmirli 4 otaqlı belə bir həyət evidir. 3 sotdadır. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.